Xalq artisti Zülfiyyə Xanbabayeva ötən ayı vəfat edən qardaşı Rəcəblə bağlı sosial şəbəkədə paylaşım edib. Sənətçi mərhumla fotosunu paylaşaraq bunları qeyd edib. Yaraşıqlım, qardaşım, anamın ərkəyinin balası, Rəcəbim, məkanın cənnətdə inşallah. Qeyd edəki 75 yaşında dünyasını dəyişən mərhumun uzunmüddətli səhhətində problem var imiş. Əməkdar arxitekt Gülstan Əliyeva tarixin bir günü verlişində gözyaşlarına boğulub. Sənətçi 1994-cü ildə Suqovşanda şəhid olan qardaşı Azadı xatırlayaraq kövrəlib. İndi qürur və milli qeyrət hissimiz var. Suqovşanda mənim qardaşım da şəhid olub. Çox sevinirəm ki, bu şəhidlər qalıb ölkənin şəhidləri oldular. 1-ci Qarabağ müharibəsində 30-dən çox bizim igidimiz şəhid oldu. Amma qalib ola bilmədik, amma bu torpaqları bizə qaytararaq şəhid olanlar Ali ölkənin şəhid idilər. Qeydədəki Gülustan Əliyevanın həyat yoldaşı Zahid Əhmədov da şəhid olub. Onun bu nigahdan bir oğul övladı var.